Üzündən alçaqlıq yığan şərəfsizin özünə layiq daha bir videosu paylaşılıb. O, əslində, səviyyəsini çəkdiyi videolardan çox yaxşı göstərib. Hər kəs südü, qanı natəmiz olan bu kişiciyə ən ağır cəzanın verilməsini gözləyir. Qeyd edək ki, valideynlikdən uzaq olan bu bədxahın qızı da 12 yaşında ərə verilib. Yəni, az yaşlılara təmas almaq, iyrəncləşmək bu insanların ailəsində normal hal sayılır. Amma insanlığa yaraşmayan bir hərəkətlə o yaşadığı rayonun və ölkəsinin adına xələl gətirdi. Ailəsi və tayfası demirik, çünki onun özünün tayı olan həyat yoldaşı elə onun öz xalası qızıdır. Əri qədər özü də günahkar sayılan qadın bildirir ki, əlimdə ovcumda nəyim var, satıb yoldaşımı xilas edəcəyim. Hətta o buna çox arxayındır. Görək qanunlarımız nə deyəcək.